Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyində hemofiliya, talisemiya və digər qan xəstəliklərindən əziyyət çəkənlərə yardım məqsədi ilə ənənəvi qan vermə aksiyası keçirilib. Artıq 7-ci dəfə keçirilən aksiyada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarə heyəti, agentliyin aparatının və Bakı şəhərində yerləşən tabeli təşkilatlarının əməkdaşları yüksək həvəslə və könüllü olaraq iştirak edərək qana ehtiyacı olan insanların köməyinə çatmaq üçün bu nəcib və humanist xarakterli aksiyaya qoşulublar. Həkim hematoloqlar tərəfindən hər bir donorun sağlamlığı öncədən yoxlanılıb, hər tərəfli tibbi müayinədən sonra onlardan qan götürülüb. Tədarük olunan qan hemofiliyalı və talisemiyalı, həmçinin qana ehtiyacı olan digər xəstələrin müalicəsində istifadə olunacaq. Aksiyaya qoşulanlar belə aksiyalarda yaxından iştirak etməyin vətəndaşlıq borcu olduğunu bildiriblər. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin və Səhiyyə Nazirliyinin Milli Hematologiya və Transfuziologiya Mərkəzinin Mərkəzi Qan Bankının birgə təşəbbüsü ilə baş tutan belə xeyriyyə tədbirlərinin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur.